Bu ilin sonuna da özünü məşğulu proqramında iştirak və bununla bağlı təlimlərə cəlb olmaq üçün 1500 nəfər seçiləcək. Ümumilikdə bu proqram 7000-dən çox insanın rifahında müsbət dəyişiklik yaradacaq. Ölkə üzrə özünə məşğulluq proqramı ilə bağlı 142 təlimçinin hazırlanması nəzərdə tutulub. Onlardan 75 nəfəri artıq müəyyənləşib. Bu barədə məlumat verən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov bildirdi ki, bu şəxslərlə müvafiq müqavilələr imzalanıb və onlar təlimçi kimi əmək fəaliyyətinə başlayırlar. Təlimçilər tərəfindən artıq 19 rayon üzrə özünə məşğulluq proqramında iştirak etmək üçün müraciət edən 367 nəfər iş axtaran və işsiz vətəndaş hər birinə 2 aylıq təlimlər keçirilir. Bu ilin sonuna dək özünə məşğulluq proqramında iştirak və təlimlərə cəlb olunmaq üçün ümumilikdə 1500 nəfər seçiləcək. Əgər hər ailədə orta hesabla 5 nəfərə dək ailə üzvünün olduğu nəzər alsaq, bu proqram 1500 ailə üzrə ümumilikdə 7500 nəfərə dək insan rifahında müsbət dəyişikliklərə imkan yaradacaq. Özünə məşğulluq proqramına cəlb olunacaq şəxslərin bu proqram üzrə təlimlərdə iştirak etməsinə qoyulan tələblər müəyyənləşdirilib və həmin tələblərə cavab verənlər arasından müvafiq olaraq bütün ölkə üzrə 1500 nəfərin gələcək təlim proqramına cəlb olunması üçün təqribən 1800 nəfər seçilir və bunlarla həmin qeyd etdiyimiz təlimlər keçirilir. Bu təlimlər də hər bir qrup üçün 2 ay müddətində davam edəcək. 2 ay ərzində həmin təlimlərə cəlb edilmiş insanlara, şəxslərə, onlar hər biri bir ailəni təbii ki, orada təmsil edəcəklər, onlara kiçik biznesin, orta və kiçik biznesin aparılması qaydaları, onun həm maliyyə tərəfləri, həm idarə edilməsi məsələləri barədə geniş məlumat veriləcək. Nazirin sözlərinə görə sənədin yüksək səviyyədə icrası və özünə məşğulluq fəaliyyətinin təşkil ilə əlaqədar müvafiq normativ hüquqi bazanın formalaşdırılması, ölkənin bölgələrdə kiçik və mikro sahibkarlıq fəaliyyəti sahələrinə olan tələbatın öyrənilməsi və gəlir gətirə bilən biznes sahələrinin müəyyən olunması ilə bağlı işlər görülüb. Proqram çərçivəsində özünə məşğulluq proqramı üzrə təlim kurslarını bitirən bir qrup təlimçiyə sertifikatlar təqdim olundu. Tural Qurbanov.